əməkdaşlarımız ənənə boğçası efirdədir. Ənənə boğçası olaraq bu dəfə üzü Cəllabada doğru gedirik. Boğçamızdan da elə Cəllabat toy və adət ənənələr çıxacaq. Əziz tamaşaçılarımız, ekranlara biraz da yaxın əyləşin. Bütün Cəllabatlıları, bütün Azərbaycanlıları ekrana yaxın əyləşməyə dəvət edirik. Çox maraqlı verilişiniz olacaq. Getdik. Gözümüzün kökü saraldı. Səhərdən oğlan evini gözləyirik. Qara gözlüm mənim, gülər üzlüm mənim. Bu gələn hardan gəlir? Baxışda. Baxçadan bağdan gəlib. Baxışda. Əlində var xınası. Baxışda. Demə xınaya gəlib. Cəllabadın adət ki, xına qarışdırılanda, xına yaxlanda qızın ocunun içinə pul qoyulur. Maşın gələr toz eylər. Baxışda. Oğlan qıza göz eylər. Baxışda. Oğlanda taksir yoxdur. Baxışda. Hər nə edər qız eylər. Yazıcı dramaturq Cəlil Məmmədquluzadənin şərəfinə qoyulmuş Cəlilabad şəhərinə gəldi əziz tamaşaçılarımız. Bakıdan 210 kilometr məsafədə yerləşir. Təxminən 4 saata yaxın vaxt sərf elədik bu şəhərə çatmaq üçün. İnşallah gecə buradayıq. Sabah sizə Cəlilabadın kəndindən bir xeyir işi göstərəcəyik. Çox maraqlı adət ənənələri ilə bir yerdə getdik. Cəlilabadım, Cəlilabad. Səhərdir, gəldik, çatdıq Cəllabadın Bayxanlı kəndinə. Bayxanlı kəndi Cəllabaddan 30 kilometr aralda yerləşir. Hazırda yağış yağır, palçıqdır hər yer. Qeyd edim ki, Cəllabadın Bayxanlı kəndi İranla, Cənubi Azərbaycanla həmsərhəddir. Bax, o dağların o tərəfi gördüyünüz kimi indi hazırda dumandı, deyəni görünmür. Cənubi Azərbaycan tərəfdir, İran tərəfdir. Gedirik qız evinə. Biraz palçıq olsa da, amma kəndə giriş qəşək asfalt çəkilib. Ay, ana, Mən İsrafil bəyim bacısıyam. Bəyin bibisi? Bəyin də bibisi, xanımın da bibisi. Esmira xanımın da bibisi. Esmira gəlindir. Hə, hə. Qohumdular da mı? Hə, hə, qohumdular. Və bunları niyə əlizə tutmuşsunuz? Bunları şəhərə gidib çıxanda giyinəcək. Burada nə var bəs? Burada paltarım. Gəlin üçün gətirmişsiniz? Yox, özüm üçün. Nə verdiniz xal bibi olaraq? Onlara mən xalça vermişəm. Ondan da sonra onların mən həyəti boyu bircə gilə bibisiyəm. Nə lazımdır onların arxasında həmişə, daim durmuşam. Oxuyublar sizin üçün. Bibi, bibi, can, bibi, pulları çin, çin. Verməmişəm oxuyublar. Can sənə mən qoyum. Gecək görək, nə hazırlıq işləri gedir. Və, və xanımlar, qızlar, can, sabahınız xeyir olsun. Nə tərsiz? Bəli, mən atasıyam. Bəli, mənim bacımdır. Bir dənədir. Dörd qardaşa bir bacımız var. Dörd qardaşa bir bacımız var. Ona görə də bunun xatirim bir səmişə çox işdir. Nətər verdiniz bəs bacınız ərə? Üzü bəyənmişdi. Biz də o amini gətirdi. Hədi. Qoğum idi? Yox. Kim idi bəs? Elə sizi bəyək gətirən oğlan. Sizlə yolda rastlaşdı oğlan. Yoldaşınız idi, o maşın sürən. Aslındakı siz idiniz. Təzdən düşdünüz, qayıtdınız bura. Hara gedirdiniz bəs? Elə bura gəlirdim. Hə. Nətər tanış olmuşdunuz bəs ki ilə? O vaxt, məktəb vaxtı tanış olmuşduq. Onu bir kənddəsiniz. Hə. Hə.
Sevda vermək istəyirsiniz atan? Mən qızımı xeyrim vermişəm, Allah da versin. Siz də xoş gəlmişsiniz, ev eşi sizin ixtiyarınızdadır, nə bazarsız olur. Bu əkin sahələri hamısı sizindir? Yuxarı əkmişiz, yuxarı mənim. Nə əkmişsiniz? Yuxarı taxıl əkmişəm, bura noxud əkəcək. Kartof əkmirsiniz bəy? Kartofu həyat əkirəm. Bu nə vaxt götürəcəksiniz bəhrəsini? Bunu bayramda əkiləcək də noxudan. Bayramda əkəcək. Noğuz ərəfəsi yazda. Bəli, bəli. İndidən əksik onu şaxta vurardı. İndi heç nə yoxdur içində. Yuxarısı əkin, taxıl əkilir. Amma elə o qalanlar qalırdı. Ancaq noxud və taxıl, səs salam. Hə, hər şey əkilir. Ağaclarda meyvə zad yoxdur. Meyvə indi də yolmazdı, meyvə vaxtı deyir ki. Meyvə vaxtı deyir də indi. Anası. Necəsiz ayın? Sağ ol, xoş gəlmişsiniz. Qanınız qaradı. Kim xətir bizə deyir? Heç kəs dəyməz. Adətən belədir də. Qız anası həmişə kövrək olar. Qızınız bu gün gedir. Eşitdiyimizə görə bu günləri toy axşamıdır, xına axşamıdır. Elə bu gündən oğlan evi gəlir, qızı bir dəfəlik götürüb şəhərə aparır. Canı dincəlir də şəhərdə rahatlayar. Siz də hər dəfə şəhərə gəlmək bəhanəsi ilə gəlib qızınıza dəyərsiniz. Sağ olun. Nəsə deyirsiniz? Allah xoşbaxt eləsin balalarımızı. Xoşbaxt yaşasınlar. Siz qohumsunuz, müəllim? Xaloğlu xala qızı. Və nətər oldu xaloğlu xala qızı bir-biri ilə evləndi? Yaman baldız olmuşuz ha. Nətər oldu bunları evləndirdiniz? Bunlar bir-birin bir müddət istədilər. Sonra nəsə elçi getdik, aldıq, evləndirdik. Evdə anam qoca idi tək. Mən onu ona görə aldım ki, yəni mən pastayan Rusiya təzədə işləmək, iştarici gedəm. Ona yaxşı baxsın, özünki bax. Özünküdür deyənə yaxşı baxacaq. İndi daha gedib gəlmirsə? Gedirəm. Nəyə gedirsiniz? İşləyirəm, deyəm. Həm orada, həm burada işləyirsiniz. Nə işim var, burada əkinli bir sinir. Mən olmasam, evdə uşaqlar vardı, eləyin. İndi demək istəyirsiniz, Cəlilabada mən hər dəfə bu qızın görməyə görə gəlim, hə, bu kəndə. Neçə aylıqdır? 3-4 günün quzusudur. Ay, quzu. Danış görək. Səsi çıxar görək. Ay, sağ ol. Bunu apar, yazığa soyuq olar. Onlar niyə qoşlar dağ elədilər ki? O birisinin də onu duyur. Yavaş yavaş, salla. O mənim quzumdu da dediz. Verdiz mənə. Deyib Bakıda onu böyüdəcəm. Hə, gəldik çatdıq qazanların yanına. Nə pişirirsiniz burada? Aş. Aş, necəsiniz? Xoş gəlmişsən. Safa gəlmişsən. Sağ olun. Həmişə baba bizim ellərə gələsən. Sağ olun. Cavanlarımızın, gəlinlərimizin, qızlarımızın, oğlanlarımızın sən... Toy məclisini çəkəsən, belə yaxşı günlərlə, xoş günlərlə, mübarək günlər. Hə, mən onun batısıyam. Oxşuyursunuz. Oxşuyursunuz. Ancaq aş pişirəcəksiniz. Aş, qara, ondan dolma. Nə dolması? Ət dolması, kələm, yarpaq. Ya, ikisi də? İkisi də. Hə, ondan sonra bir də ki, biraz da soğuz. Elə axı, burada bir dənə qazandı. Bir pişirib yığmışam içərə. Artıq pişirmişsiniz. Buradan da aşı dəmləməyə qoymuşam. Dəmləməyə qoymuşam. Dedim, birdən yağış zad olar. Hamısı müsbət eləyib, çəkə bilmərik. Ona görə tez pişirdi, yığdıq içərə. Ananı xaloğluna veriblər. Bəli. Elə biz iki bacı, iki qardaşdıq. Mən böyük qardaşım deyəm, mənim bacım kiçik qardaşdır. Biz elə iki bax, bəli. İki xala qızı gedir. Sevdiniz, yoxsa siz də verdilər ki, baxası anaya? Bəli, elə həm sevgi oldu, sevgisiz həyat olmaz. Həm də ki, şükür, xalamızın gəlini olduq. Biz onunla çox fəxr elədik. Biz ona sevindik. Eləcə də sənə şua dönərəm. 5 dənə. 4 qızdır, 1 oğlan. Göçürmüşsən. 3-ün göçürtmüşəm, 1-ə qalıyım. Oğlanı da evləndirmişəm. Salam, müəllim. Sağ olasın. Nətər? Çox xoş gəlmişsiniz. Varıq, yaxşıyıq. Buraya haradan gəlmişsiniz? Mən İrandan, mən dəvət edib. Bağlaşdınız, gəldiniz. Bağlaşdıq, pasportla gəldik. Bəli, İrandan. Nəyə olsun bu evə? Biz dostluq, qardaş olmuşuq. 30 ildir.
açılış vaxtından gəl-gedimiz var. Bir nədir, İranlı dost olaraq nə gətirmişsiniz bəs qız evinə? Bizə görə gətirmişik də. Nə gətirdiniz? Lazım olduğu şey gəldi. Hədiyyə verəcəksiniz yoxsa pul? Yox, gəlmişdi İrana, bu həm aldıq, gəldik Azərbaycana da, bu Azərbaycana. Müəllim özü alın. Özü alın. Biz də özü alıb oradan. Hə, özü alıb, hə, mənlə də köməl gəliyib gəlin. Gətir. Gözürəm sənin üçün, gözürəm sənin üçün. Işıqlarınız sönüb deyəsən, hə? Yanacaq. Yenə xoş gəlmişsiniz. Sağ olun, çox sağ olun. Gəlişim mübarək olsun. Sağ olun. Salam, ay nənə. Sağ olun, xoşlarım. Həmişə belə yerlərdə iştirak edirsən. Sağ olun. Müəllimin anası sizsiniz, hə? Yox, qonşusuyam. Siz qonşusunuz. Müəllimin anası rəhmətə gedib. Hə, Allah rəhmət eləsin. Müəllimin anası. O da burada. Yallah. O bizim çox qəşəng, yaxşı qonşumuzdur. O mənim həm indi anam, həm bacım. Nə deyirsən? Qızdırır sizi. Bir-birindən mehriban. Qaz var bu kənddə, hə? Yox, elə belə qalır. Ora odun atarsınız. Hə. Ay ana, bu kənddə, Beyxanlıda əvvəldən yaşayırsınız. Bəli. Əvvəldən deyiləndə gəlin gəlmişəm buraya, Biləsuvardan. Biləsuvardan gəlin köçmüşsünüz bu kəndə Beyxanlı. 68-ci, 7-ci ildə buraya gəlin gəlmişəm. Oktyabrın 10-unda. At arabası ilə gələrsən? Yox, yox. Var idi o vaxt, yox. Qaz 24-dən. Qaz 24-dən, taksi qaz 24-dən gəlmişəm. Və nətər oldu Biləsuvarda bura? Kişi nətər tanıdı? Bir yoldaşım, bir qardaşın, qız nəvəsidir. Mən də bir qardaşın, oğlan nəvəsidir. Qorumusuz onu? Amanam bilməsin, amanam bilməsin, amanam bilməsin, amanam bilməsin. Gidək sənə güldərim, səni gülə döndərim, lab istəsən ananı, sizə elçi göndərim. Gidək sənə güldərim, səni gülə döndərim, lab istəsən ananı, sizə elçi göndərim. Amma anam bilməsin, amma anam bilməsin. Bu xalçalarda mən əl işlərimdir. Bunlar. Rəsət o vaxt, anam rəsət ayrəndə, bu iki xalça bu qardaşıma çatıb. Axırıncı, evin axırıncı oğluna. Bunların ikisində anam əyirib, mən də toxumuşam. Əlimlə toxumuşam, bunların hamısı. Əl işlərimdir. Neçə yaşınızda? Bu xalçanın nişanlı idi. 1979-cu noyabrın 11-də toxumuşam bu xalçanı. Bu da bizim gəlin bacımız, nətərsən? Necəsən? Adın nədir? İşıq yandı. İşıqlar yandı. Gəl belə keç görək. Esmira. Danış görək. Nətərsən, neçə yaşın var? Nə? 22. 22 yaşım var. Bəs nişanlımın adı nədir? İbrahim. İbrahim, o neçə yaşı var? 25. 25, niyə bəs bəzənməmsən? Gözləsən, onlar gəlsinlər, oğlan tərəf sən bəziyəcək, yoxsa necə? Bu oğlan Bakıda yaşayır. Çoxdandır, hə? Bakıdan bənətər oldu bir-birisi sevdiniz. Onun baxan gözləri tərlan kimi necə ki vərənib. Siz düz qoşdunuz. Bu nəslin bütün o düz qoşma oğlanları, qızları birləşdirənsiniz siz demək. İndi gecə Bakıda yaşamağa. İnşallah. Cehizləri göndərmişsiniz. Nə göndərdiniz? Spalmisin göndərmişik. Bir də cərcəməyən hamısını, boxçaları göndərmişik. Hamısını. Bunu dünən olub. Bir çeydim, onu da çək. Hə, dünən olub. Dünən göndərdim. Üzü-üz at, qırqızılın işləri. İndi gələndə gətirəcəklər. Hə, bugün taxılar. Hə, inşallah. Nətərsiz, ay nənə? Gəlsən bir yerlər oyalım. Xoşbaxt olasınız, bana. Xoşbaxt olasınız, bana. Allah xeyir üzr etsin. Allahı and verir, baxdın sahiblarına, bala. Getdiyi yerdə yarısı bizim də balalarımız içində, ilahi. Mənkilər də içində, ilahi. Baxdələr olasınız, bala.